Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, bu gün sizləri münasib bir təkliflə Yeni Romandan salamlayırıq. Komsomolski romanında 3 otaqdan ibarət, 2 maşınlıq həyətyanı sahəsi olan dəhliz sistemli, kombi sistemi ilə təchiz olunmuş həyət evini çəkib sizlərə təqdim edirik. Yataq otağı, ev yerdən 8 daş kürsü, paket dam, qoşa daşla inşa olunub. Əsas yola dayanacağa cəmi 300-400 metr məsafədə yerləşir. Növbəti ikinci yataq otağı. Evin kommunalları qaydasında sənədsə bələdiyyədir. Qonaq otağı, studiyo mətbəx deyərdim, qonaq otağı və mətbəx birlikdə. Bura isə evin mətbəxidir. Evin yerləşmə yeri Yeni Ramada 90 saylı məktəbə yaxın ərazidə yerləşir. Emusiya zavodunun yaxınlığında sanitar qovşağı və hamam otağı, qiyməti 68 min manatdır, endirim nəzərdə tutulur.